Herkese salam. An itibariyle YouTube'da temizliği eləyəcəm sizinle birlikte. Necəsiz şualar, kanalımıza hoş gelmişsiniz. İnşallah ki, bilirəm siz sevirsiniz temizlik videolarını. Ona göre size özel temizlik videosu çekeceğim bugün. Evi toplayacaktım, dərindən təmizliyə eləyəcəyim. Dedim, niye sizden eləmiyim görəsən, niye? Bu arada videonun içinde size hoş haberim var. Çok sevinəcəksiniz. Çünkü əməliyyatımın günü belli de artık. Onu da sizin için yani şey diyeceğim. Onu da sözel ayrıca bir blog çekeceğim. Açıklayacağım birazdan. Bir de ev yığışdıq, sonra açıklayacağım. Bir de ev kızlar, demeli ilk önce size bunu göstermek istedim. Yama çöfeyi o gün almışam bunu. Ebebek'ten almışam. Demeli 400 TL idi. Yani bizim pulundan 40 manat idi. Ama çok farklı, geçen bir şeydi. Böyle danışır, eğitici bir şeydi. Güneşin aşkım, ne güneşin aşkım. Ve hemen günde bu uyku tulumunu almıştım. Yama çefe indi gün orta yuxusundaydı, giyindirmişim. Bu ne içindir kızlar? Belə də baxa bilərsiniz, içi yünlüdür. Hətta tərliyib yamaç. Düz evde kombi yanır. Ama yine de yani. Deməli kızlar, uşaqlar ki o üstlerini açırlar, geceleri falan. Bu elə bir yorgan kimi düşünün de. Yani yama çefe çok üstünü açırdı. Sürekli xəstələnirdi. Mən de ona göre bunu aldım ki, keçen ilde var idi yama çefe de. Fərqlisi artık o üstün olmur deyip bunu aldım ki bu olsun. Atam ne varsan. Baş saçımı yol. O ben buna ölerim mi? Bu benim aşkımdı. O günleri yani yama çefe Instagram'da paylaşmıştım. Böyle bir oyuncak alışverişi eləmişdi. Çünkü sıkılmışdı artık o diğer oyuncaklarla. Getdik bol bol oyuncaklar, maşınlar aldık. Yeni yeni maşınlar. İt balasına bak, saçım başmıyor. Mənim mamanın aşkım, mama küsər. Bu kaçır. Mama küsər. Canım, o yavaş yıxıldın aşkım. Görsə başımı oynatır da, yani kızlar bütün gün evde beləyim. Məni döyür bu oğlan. Məni döyür ancaq bu. Neyiniyim mən bilmirəm. Gedək işlerimizi görək. Yuxudan təzə durum. Kızlar, deməli bu Uni Baby'nin bu uşaq üçün olan deterjanını kullanacağım. Bir de Dali'nin bu yumuşatıcısı. Qəşəng iyi verir bu. Bundan az qalıb, dibində qalıb. İndi aç başladı maşını. Ve 30 derecede minabarut koydum. İndi bunlar başlasınlar, yusunlar. Ben de gedim başka işlerimi görüm. Kızlar, demeli bunları indilik bura koyuram. Bunlar bilirsiniz, mənə hediye gelmişti. Bunu unutmayayım diye. Bu qaşı almağı üçündür. Burada dursun. Buranı bir gün sizden yığışdırarıq kızlar. Bura demek mənim baxım məhsullarıdır da, ürünlerin baxın. Burada yani ne axtarsanız, hansı markadan axtarsanız burada nəsə var da yani. Bu təzə məhsulumdur, mənim çox sevirəm bunu. Bunu da çox sevirdim. Bunlar belə dursunlar. Mən buranı bir gün sizinlə yığışdıracağım. Buranın dəsmalını da götürək, yenisini gətirək yerinə. Və qızlar, yeni dəsmalımızı gətirdim, sərdim. Bu da təmiz olsun. Mən zaten bunu gündə bir dəfə dəyişməyə çalışıram. Çünki istər istəməz hamı silir də bunu. Yani 3 nəfər yer, amma istər istəməz də yani silir yerimizi. Gündə bir dəfə dəyişirəm mən dəsmalımızı. Biraz toz almaq istəyirəm qızlar. Bunları bu ara çox istifadə edirik. Yemək falan bu ara zalda çox yeyirik. Həm də tozlanmasın. Qızlar, bir dənə divanıma baxın. Yama çəpə hər dəfə bir şeylər yeyir. Və mənim divanımda həmişə belə qırıntılar olur. Toz soranlayıram hər gün ona görə də. Amma günün gən gün aşırı vaxtlarında yeyir. Ona görə istəyirəm ki, bugün sizlərlə biri də paraşoklu su düzəldək. Bu divanı qəşəncə silək bunu o biri divanlarda. Bilirəm ki, belə videoları siz çox sevirsiniz. Mən bir dəfə atmışdım təmizlik videosu. Çox xoşlamışdınız da. Ona görə bugün də sizə özəl dedim. Evi zaten hər gün təmizləyirəm. Bu dəfə də sizə özəl olsun dedim. Geçen silirik hər yerini. Yəni ki, qızlar, mənim buraları silməyimin, təmizləməyimin heç bir mənası yoxdur da. Çünki sabahlarım yenə eyni şey olacaq. Bu gördüyünüz bücür var, bu bücür. Bu imkan vermir ki, mənim evim bir dəqiqə təzə qalsın, təmiz qalsın. Bayağıdan demək televizor falan sürüm, bu əlini vurur yenə bu eşek sipaki, olalala bu. Buralarda takıntılar da, buralarda silirəm, geçəcə nə. Bunu uşaqlar mikrofiber bezdi bu. Mikrofiber Azeri sayfasından almışam. Kızlar, indi də gəlmişəm bu şüşəmi silməyə qapının ağzındakı. Buranın siləndə zövq alıram da resmen.
Bol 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 bol. Kızlar, yani sırf size göstermek için bugün silmemişim buranı. Bilerekten çaylar falan da tökmüşüm ki geçen su daşmıştı. Sizinle birlikte silim. Bu məhsulu mən Şəbnəm xanımdan almıştım. Şəbnəm xanım, bu məhsulun bitir, çok xahiş edirəm. Bundan bir dənə də istəyirəm mən. Çok güzel məhsuldu həqiqətən. Görün çiçək kimi olacaq qazımın üstü bir dəqiqə. Kızlar, güzel güzel silirik buraların hamısını. Baxın, görün necə rahat sırazı. Bir de mende rahatlık oldu ki, kızlar, siz de eğer aranızda yeni evlenenler, yeni eve çıkacak olanlar varsa bunu bir bu şüşe yani mühteşem bir şeydi de, bundan elətdirin. Silməyi çok rahatdı. Yani hiçbir iz qalmır, dəmir elətdirmə. Mənim burada yığışdırmağa nə mənası var ki? Buna baxın siz, Allah necə tökür. Nə mənası var mən buranı yığışdırıram görəsən? Ah, ah, uşaqlı analar məni başa düşdü. Buraları sırf sizə görə saxlamışam. Bayaqdan ürəyim partlayıram, gedim sindirəm. Yox, videoda siləcəm. Belə rahatlama terapisidir də. Yəni bu mənə görə çox sevirəm qaz üstünü silməyi. Gündə 2 dəfə silirəm. Səhər və axşam. Çünki səhər zavtırıq eləyirik çox vaxt. Axşam da axşam yeməyindən sonra. Bugün günorta yeməyi yemişik. Səhər zavtırıq eləməmişik. Ona görə də günortadan gözlədim ki, sizlə silə geçen. Kızlar, gördüyünüz kimi burası belə mis gibi oldu. Bunlar su ləkələrdir. Kızlar, çıxmır da yəni. Belə par kimi qalır. Silirəm, yenə eyni olur. Amma belə tərtəmiz oldu gördüyünüz kimi bütün tezgahım. İndi də canım çox türk kahvesi çəkdi. İstəyirəm bir türk kahvesi eləyim sizlərlə birlikdə. Həm də düzdür, mən makinə də eləyirəm. Öyrənəcək bir şey yoxdur. Amma nəyə nə qədər tökürlər onu göstərmək istəyirəm. Deməli bir nəfər üçün mən şəkərli içirəm bu dəqiqə. Belə gördüyünüz kimi təpələmə bir türk kahvesi qaşığı ilə aldım, atdım. Xəstəsiyəm də qızlar türk kahvesinin. Bunu artıq məni Instagramdan izləyən hər kəslər bilirlər. Daha sonra istəyirəm ki, belə mən biraz şəkərini çox qoyuram. Bu çünki balaca qaşıqdır. 1,5 qoyacağım belə, biraz da şəkər. İndi mən bunun suyunu da tökürəm. Bir fincan su tökürəm bunun içində deməli. Qızlar, bir saniyə. Bir belə fincan su tökürəm bir saniyə. Və qızlar, bir fincan, hansı fincanda içəcəmsə o fincanla su tökdüm içinə gördüyünüz kimi. İndi də bunu qarışdırıram ki hamısı bir-birinə keçsin. Hə qızlar, deməli və hazırladığım qarışımı qoyuram makinəmə, basıram. Bu indi bir dəqiqə hazırlayır, cəmi bir dəqiqə. İndi hazırdır kahvem. Yanına da çikolata koydum. Çünkü çikolatasız olmaz. Türk kahvesi sadece. İçemem öyle. Ve yanına su ile servis edilir. Ay, görürsünüz burasını daşırdım. Ama yani siz bunu böyle göstereyim size. Her gün içmesem olmaz. Kızlar, enişteniz işten geldi. Ben de ona böyle kaşarlı tost edirəm. Gördüğünüz kimi Galanski peynirle. İndi de bunu bura koyaq. Ay Allah, eve şey indi yığıştırmıştım. Kişi geldi. Bugün yemek istememiştik. Dedi ki, tost eləyərik dedi. Bu tost makinesində kızlar, biz deməli keyfimizə düşəndə toyuq ət falan da qızardırıq. Izgara kimi olur. Çox qəşəng bir şeydir yani. Çox sevərək almışıq bunu. Belə. Aşkım, ne yapıyorsun? Belə neler neler almış marketten gördüğünüz gibi. Bunları da koyduğum size göstereyim. Aşkım, sen onu üstüne şey tereyağı vurup yağlasana. Bunu özü yiyip kalanını yamaça getirip. Daha sonra Efecin en sevdiğim tutku. Yani sağ olsun kocuşum, her gün işte. Bunları da aşağıya yığacağız sizlerle kızlar. Çünkü ben hemşe kofenin yanına, çayın yanına çok istedim böyle şeyler. Ona göre alıp, daha sonra da böyle şeyler alıp. Yine kurtkası buradadır. Ve mene çok güzel bir kutu gelip kızlar. Onu da açacağız. Yamaçefi yeni evin anasını alalım. Buna bakın sizler, siz Allah kızlar. Yani ev bir dəqiqə düzəlmir də. Ev bir dəqiqə səliqəli qalmır. Hüseyin də gətirir kutqasını atır bura. Enişteniz gördüyünüz gibi tostunu yaptı. Məndən şikayet edir demindəndir. Deyir bir hizmet elə. Hizmet elə. Kola buradadır. Deyir ki kola qoy. Mən deyim ki özün qoy da. Deyir ki yox deyir. Yamaçefi də çək ya. Yamaçefi də mənə bu yeni gələn ürünləri test edir. Gördüyünüz kimi ilk testdən Yamaçefi keçir. Çox qəşəng şeylər gəlir. Bunlar uşaqlar Instagramdan paylaşacağam. Baxarsınız da. Yəni möhtəşəm ürünlər gəlib mənə. Kızlar, yani eve girdim, otağa girdim daha doğrusu. Evin halına bakın.
Belirmişler bunlar, çıldırmışlar resmen. Stolun halına bak, buraların halına. Sonu ağlamakla bitir her zaman. Bizim yani evin halı budu kızlar. Ya sizi yerim. Kızlar demeli vaxt tapmışken sıraca özümə çay koydum ki çayla bir şey yiyim. Bugün doğru dürüst bir şey yememişim, ancak gün orta yemişim. Mən bilirsiniz ki həmişə poşet çay içirim. Çünkü niye? Çünkü evde çay dəmlənmir bizdə. Ancak qonaq gələndən gələnə yoldaşım heç çay içmir. Mən də ki arada bir də belə. O da ona görə yəni həm də eləyib qalmasın deyə bir stəkan içərəm. Gündə iki stəkan içərəm. Ancak o da yanında şirniyyatı varsa ona görə mən də özümə belə bir çay elədim. Bir dənə suyun lililililililinə baxın. Nə deyirlər ona? Lilinə. Neyse topuşum. Yani Türkiye'de sular çok iğrencidir kızlar. Hiç sevmirəm ben buranın suyunu. Bizde tertemizdi. Burada ama çok pisdi suları. Dəhşət. Kızlar səhərdən de güya mən ev yığışdırmışam. Yamaç evi görün buraları ne günə koyup da. Yani neyse boş verirəm artık. Qalsın orada gəlib oynayacak yine. Çünkü o yatana kadar buralar min dəfə dağılacak. İstəyirəm ki sabah canım neyse star için eləmək istəyir də. Ona göre bir dana deyirəm bu toyuğu çıxardım. Bir de burada məndə şey var. Bir de tuxufqaya deyirəm toyuqdan kartuşka koyarım da. Bir dəqiqə canlar. Bir de burada budlar var idi. Bunu da çıxardım. Sabah bir de toyuqla kartuşka da koyarım qəşəncə. Onlar da sabaha qəşək yeməklər istəyirəm. Canım çok güzel yeməklər çəkir. Buranı da böyle düzəldək. Kızlar buna bakın. Görün hara girir bu uşaq. Bu uşaq görün ne edir. Ne yapıyorsun aşkım? Ne yapıyorsun aşkım? Ben de bunu aparım havama koymağa. Ne yapıyorsun aşkım? Sen çık oradan. Anne... Çık aşkım. Çık oğlum. Kalk. Piti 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 piti. O piti piti. Demeli gece saat 2'dir şu anda. Buna bakın. Bura bütün töktüm. Paraşok. Eserlerim körlandı. Burada çok az kalıp sabahlarım gerek ariye alalım. Gecenin saat 2'sinde ben hele de pal paltar yiyorum. Buralarda silmeliyim. İndi bütün töktüm paraşoku. Ben hamısını bunda yiyorum. Mesela ağlar olmadı o sürece. Yani İyi gecenin vaxtı yiyorsun. Bunlar sonra apar mısın? Hello. Aşkım danın. Hello. Salam. İkinci günden hamıya salam ilk önce. Evet, bu arada soramamıştım. Çok şuyuram ya. Saç ve sakal modelim nasıl olmuş arkadaşlar? İte çok şuyuram ite. Özünü ne yakşı tarif edirsen aşkım. Özünü ne yakşı tarif edirsen. Aşkım onu ben özüme diyebilirim. Sen bana diyebilmezsen bir şey. Heddini bil. İkinci günümüzden vlogdan hepinize merhaba. Şey uşaklar bugün Staliçni eləyəcəm. Ve tuxovkada kartuşka toyuq eləyəcəm. Evet Staliçni eləməsini görmek için lütfen video like atıp bizi abone olabilirsiniz. Çok sevinirim. Bu zehrem gitmiş. Hiç ben onu dememiştim yadından çıkmıştı. Bu zehrem gitmiş indi sizler için Staliçni eləyəcək. Bakın. Uşağı yatıştırmışam. Lan bir dur lan. Bakın sizin gibi yaxşı eləyebilecek puan verin arkadaşlar. Yorumlarda belirtiniz. Yaptığı Staliç niye? Bir üzerinden 10'a kadar bir puan verin. Çok güzel. Yaxşı olun. Haydi devam edelim aşkım. Öpürüm. Kızlar demeli şu anda kabiyon maşının boşaldıram içini. Buranı da böyle gösterdiler. Yulan kablardı. Yür özü quruluyor. Bilirsiniz yəqin ki. Mən də indi bunları edemeli şey edeceğim. Ondan sonra da bura o biri qabları yığacağım hamısını. Bir de bu tezgahın üstünü təmizleyeceğim ki mənə yer açılsın. Kızlar demeli size dükkanımızdan aldıklarımı göstereyim de. Böyle bir dana qaruq almıştım. Səhər getdim size hiç deyabilmedim. Xiyar turşusu. Uşaqlar size bunu göstereyim. Bundan bizim marketimizde yoxuydu. Bimdə falan olur. Bimdə, Şokda falan. Eğer aramızda Türkiye'de yaşayanlar varsa. Bilirsiniz ki Türkiye'de mayonezler şirin olurdu. Yani heç bizimki kimi değil. Çok ləzzetsizdi. Bundan bilirsiniz Azerbaycan'da da var. Siz de eğer bizim salatları falan eləmək için ya da normal buranın mayonezini yiyebilmişsiniz. Bu markanın mayoneziyle eləyib yiyebilirsiniz. Mən bunu edirəm. Heç bizimkilerden fərqi yoxdur. Mən ancaq bundan istifadə edirəm. Bir dənə böyüyüm var. Dedim salat eləyəcəm. Həm də özümə sonra da qalsın. Həm də tofqaya toyuqda qoyacağım. Dedim bu da olsun, bunu da tükanımızda içmişəm az qalıb. Bir dənə də belə petruşka şey neydi bunun adı, şüyü də almışam. İndi gedirəm yavaşdan
Bu petruşkalarımı da 2 dənə xiyar bura belə şeylədim. O birilərin hamısını qızlar deməli eləmişəm. Buraların da hamısını gördüyünüz kimi çiçək kimi eləmişəm. Bayaqdan burayla uğraşıram. Burada toyuğum qaynayacaq. Bir dənə bu qaldı. Dedim o birilər doğrayana qədər toyuğum qaynayar zaten. Belə ilk öncə xiyarları, bir də göyərtini doğrayacağım. Bir də turşu xiyarı. Çox həyəcanlıyam, çox darıxmışam sizlər üçün. Qızlar, deməli salatım hazırdır. Biraz kartoşkalarını deməli şeyləmişəm. Çox pişirmişdim deyə birazcık xəşil kimi oldu, amma olsun. Xalda niyə qoyanda inanıram ki özünə gələcək salatım. İçinə tük falan düşmədən hemen istəyirəm bunu qaldırım xaldeniko. Qazanla tökməyimin səbəbi qəşəy ağzı qapaqlı dedim. Olsun da kauçuk qabağı önə bir də streç folyo ilə elə təzədən ağzını streçlə olmur. Belə bu kıvamda oldu yəni qızlar salatın. Biraz özünə gəlsin. Axşam qaynatama da aparacağım bununla. Qızlar deməli indi də tofqaya toyuğu qoyacağım. Qəşəng bir şəkildə bunları pişirim. Bunu da hazırlayayım. Tofqaya qoyacağım. Son halı göstərəcəm sizə. Qızlar deməli toyuqlarımın dərisini soydum bu şəkildə. 5 dənədim. İkisini mən yerim. Üçünü seyim. Bizə bəsti sonra qalır. Bir də belə elədim. İndi mən bu bayaqki dediyim o böyük boy maynezlə maynez vururam. Mən çox tatlı olur həqiqətən də. O şəkildə qəşəncə qızardacağım. Bunlar 2 saatdır bu turşunu axtarım. İlk dəfə istifadə edəcəm. Bunu yəni Türkiyədə tapmaq üçün bunu fuar var idi. Bir dəfə Instagram'da paylaşmışdım yadınızdadırsa. Oradan almışam da, çox axtarmışam da. Yəni bunu indi ilk dəfə istifadə edirəm. Mamam həmişə belə eləyirdi. Bilmirəm kartoşkaya vurum yoxsa yox. Mam yadımdan çıxıb mamam vururdu yoxsa yox. Kartoşkanı maynezlə eləyərəm hər halda. Yəni belə bir indi bundan eləyəcəm. Görək turşulu necə olur. Qızlar deməli belə hazırladım, qoyuram. Mənə bugün bütün günümü kuxunaya həsr eləmişəm və buranın halına baxın. İndi buraların hər birini yığışdırmalıyam mən gördüyünüz kimi. Olsun, yığışdıracağım. Bir an buranı belə göstərim sizə dedim. 200 dərəcədə 1 saat qoydum. Alt üst kişincə pişsin zaten. Ay. Tofqamın içində sonra silməliyəm qəşəncə sizdən bir gün onu da eləyək. Bir gün dedik, bir gün eləyək yəni maalesef. Bugün eləməliyik. Bay bay. Qızlar, mənim çiçəyim oyandı. Mən kuxnanı yığışdıracaqdım. Necə şanslıyam, yeməkləri tam bitirdim, yamaç elə oyandı. Aşkım yuxudan oyandı, aşkım. Uy, seni verən Allahın başına dönüm dalanım, ədə. Qızlar, deməli, buranı indi silirəm. Qabiyan maşını doldurdum. İndi tabletini qoyacağam. Buraları indi bu fısfısla dünən yadınızdadırsa silmişdim. İndi yenə buralara fısfısladıb siləcəm. Qəşəng-qəşəng qazın üstünü zadı. Bugün nə qədər iş görmüşəm, ağlıyor olmuşam. Qızçələrim gördüyünüz kimi hamısı hazır oldu. Buranı sizə belə göstərim, qoyun. Çox qəşəng, çox tərtəmiz. Mən maşın üçün bundan istifadə edirəm, qabiyan maşın üçün. Çünki bunu istifadə edəndə nə duz ehtiyacı olmur. Maşına bilirsiniz ki, əlavə duz və parlatıcı tökülür. Amma bunun həm duzu var, gördüyünüz kimi, həm də bu parlatıcısıdır. Biraz bahadır digərlərinə görə, amma zaten uzun müddət gedir. İndi bunu belə qoyuram və maşını da işə salaq görək. Başımıza nə gəlir? Bu başlasın. Bunu da yamaç efəyə görə şey eləmişik qızlar. Yamaç efə sağ olsun. Bunu da 2 saat yarısı açmağa çalışmışam. İndi bağlayıb qoyacağam. Yamaç efə qapıları açır. Buraların bir-birinə vur. Aha, işte. Buna 4 dənə almışıq. Hər qapıya vuracaq yamaç efəni açdığı yerə ki, aça bilməsin. Çox yaxşı bir şeydir. Siz də alıb evinizdə istifadə edə bilərsiniz. Ay, xalaları, balımı geyindirdim. Balım nə qəşəng oldu. Ay, göz dəydi uşağıma. Özümün gözüm dəydi. Həqiqətən də deyirlər ki, adamın özünün gözü dəyir. Hə, ən çox. Mamacı pompiyasını dəyişdi, spartivnisini geyindirdi, çolapını dəyişdi, zibonunu dəyişdi. Oldu çiçi, oldu çiçi. Yamaç. Şimdi anne birazcık yayın yapsın, tamam mı oluşum? Sonra birlikte seninle güzelce yemek yeriz. Aşkım benim, az kişi de kişi. Kişi de kişi kişi. Qızlar deməli yeməyimin son halını sizə belə göstərmək istəyirəm. Çox sevirəm də bu yemək. Mən sizə kartoşkaları qalın-qalın sevirəm. Yoldaşım belə sevir deyə beləmişəm. Burada stəlçindən qoydum.
Ya bir dana yama çefeye de bakın da siz Allah. Yani ne deyim artık, ağzının şokoladına bakın. Girip oturup şeyin içinde, neydi onun adı? Tavanın içinde. Yani indi geçen servis edeyim oğluşumdan ikimiz geçen geçen yiyelim. Kızlar sunumum da bu şekilde. Çok güzel oldu bence. Yama çefe her yeri yine de dağıdır. İlk önce özüm yiyeceğim. Yoldaşımı gözlemeyeceğim. Durun sebebini açıklayayım size. Bence çok geçen geldi sunumum. Bu da Hüseyin'i ayırdım. Bunu da yiyelim. Kızlar eve geldi. Yamaçla Hüseyin oynuyorlar. Yine bu orta sehpa böyle yere düşüp. Çünkü yama çefe bunu kırıp ayağını ve hemşe yere atır. O oradaydı durmalı. Anneciğim. Vedalaşalım mı arkadaşlarımızla anneciğim? Hadi sizleri çok seviyoruz be oğlum. Ana, yamaç bak. Bak buraya eşek sıpası seni. Buradan göstereyim yamaçı. Yamaç el salla ablalara, abilere. Canlar bizleri buraya kadar izlediyseniz çok teşekkür ederiz sizlere. Çok sağ olun, iyi ki varsınız. Sizler çok sevri. Valla bilmirem ne çektim aslında ama kanalımıza abone olmayı, videomuzu beğenmeyi unutmayın. İnşallah ki beğenirseniz, hiç özüm de bilmirem ne çekmişim. Aşkım sen de bir şeydir. Arkadaşlar sizleri çok seviyoruz. Bizi izlemeye devam edin lütfen. Aşkım 13 Pro Max'e bak. Yere vuruyordu demin. Arkadaşlar bizi izlemeye devam edin yoksa bu yamaç bizi bitirecek. Hadi canlar, öptük sizi, bay bay.